Deməli, yenə də emission sistemi ait, Qulşitelə ait bir digər sual. Mən Qulşitelin ağzını kəstirib ora səs artırıcı bir şey qoya bilərəmmi? Bu sualı verirlər, mən buna cavab verirəm ki, olmaz, olmaz, amma geniş danışa bilmirəm. Saytın imkanları ona imkan vermir, amma burada istəyirəm ki, biraz geniş məlumat verim. Birinci sual, sizin bütün avtomobillərdə bu son duran detalın adı Qulşiteldir, yəni səs boğucu. Buna səs artırmağın, qoymağın nə mənası var? O, bəzi sürücülər var, baxır o birisinin maşınında, qaza basanda qəribə bir motorun gücün, motorun gücünə uyğun müəyyən bir musiqi çalan kimi bir səs əmələ gətirir. O güc göstəricisidir. Amma o da istəyir ki, balaca motorun onun istədiyini eləsin. Nəticə nə cür olur? Deməli, ağzını kəstirir bu Qulşitelin. Səs boğucunun ağzını kəstirir ki, oradan səs çıxsın. Bu özü bir məntiqsizlikdir. Yəni səs boğucu bütün sistem səsi boğulmaq üçün yaradılıb. Bu ağzına qoyub onun səsini artırmaq istəyir. Nəysə, qoyduq. Qoyduq onun ağzına o səs artırıcı şeyi. Deməli, bu nə cür işləyir? Yüksək qaz verdikcə oradan gələn böyük hava axımı gəlir burada səsə çevrilir. Yəni sistemin ən axırında gəlir səsə çevrilir və bu səs kimi kənara bir güc göstərgəsi kimi kənara yayılır. Amma nə olur? Əgər bu axırıncı qoyulan detal bu sistemin gələn havası ilə işləyirsə, gələn gücü ilə işləyirsə, deməli bu ona müqavimət göstərir. Və belə olan halda yenə də az da olsa 10%, 20% çölə çıxan qazı, çölə çıxmalı olan qazın qarşısını alıb, onu yenidən geri qaytarır. Və yaxud da ki, geri qaytarmasa da, onu çölə çıxartsa da müəyyən bir gecikmə yaradır. Çünki o gələn qazdan əmələ gələn gücü səsə çevirməkdən ötürü ona bir vaxt lazımdır. Bu anda da nə baş verir? Yenə də elə bilir ki, katalizatorun içini açdırmış, katalizatorun xarabdır və yaxud da bu Qulşitelin içini açdırmışsınız, hər şeyini boşaltmışsınız. Bu demək olar ki, eyni effektdir. Amma bunu adətən təzə maşın alanlar edir ki, yəni mənim maşınım bərk gedir, nə bilim, yaxşı səs çıxadır, bu şeylər əmələ gəlir. Və bunu qoyanda nə olur? Deməli, təzə maşında katalizator da təzədir, bütün bu emission sistemləri təzədir, Qulşitel də təzədir və qısa bir vaxtda başlayır check engine işarəsi yanmağa və yaxud katalizator sıradan çıxmağa və yaxud maşın boğulmaları. Bunların hamısının səbəbi o Qulşitelin ağzına qoyulan, o səs verən cihazdır, səs verən bir detaldır. Amma əgər deyirsinizsə ki, bəs bu səs haradan əmələ gəlir? Bu səs emission sistemdə başa saldığım kollektordan sonra gəlir Hosenrohr, Hosenrohrdan sonra gəlir katalizator və katalizator qutarandan sonra gəlir Flexrohr. Bu səs oradan əmələ gəlir. Flexrohr sistemə uyğun qoyulmalıdır və bir neçə yerdə ola bilər, istər əvvəl, istər axırı və digər bütün detallarda buna uyğun qoyulanda yalnız belə bir səs çıxa bilir. Yəni bunu qıraqdan qoyub öz maşınınızı xarab etməyin, özünüzü ziyana salmayan, avtomobil nə cür istehsal olunubsa, hələ də idarə etməyə çalışın.